Hoş gördük əziz tamaşaçılar. Bugün gül kimi verilişimizin növbəti buraxışındayıq. Və bugünkü qonağımız müğənni İlqar Xəyaldır. Hər vaxtınız xeyir olsun, əziz televiziya tamaşaçıları. Mən böyük məmnuniyyətlə sizi salamlayıram. İlkin dostumuzun dəvəti ilə mən də böyük məmnuniyyətlə burada iştirak etməyi qərara aldım. Və indi kim kimin qonağıdır birazdan bəlli olacaq. İlkin çalış həyəcanlanma. Mən sadəcə olaraq iştirak eləyəcəm bu prosesdə. Mənim üçün də çox maraqlıdır. Ümidvaram ki, mən də bu günləri burada nəyisə öyrənib gedəcəyim inşallah. Əlbəttə ki, çox sağ olun ki, gəldiniz İlqar bəy. Dərin minnətdarlığımı bildirirəm. Mən də ümumiyyətlə tez-tez bağ sahəmdə, evimizdə, yəni ki, bu dibçək güllərinin əkilmə işləri ilə məşğul oluram və mənim üçün burada aparılan hər bir çox maraqlıdır və yeni-yeni şeylər görürəm. Ümidvaram ki, nəsə burada bəhrələnəcək şeylər çoxdur. Əlbəttə ki, çalışacaq ki, verilişimizi dolu-dolu edək. Və istədim soruşum, evinizdə bitki çoxdur, yoxsa? Mən, misal üçün, bağ sahəmdə müxtəlif meyvə ağacları əkmişəm. Yəni, onlara qulluq eləyirəm. Mən bağ sahəmdə, yəni bütün Bakı bağlarında olduğu kimi, əncir, üzüm, gilas, vişnə, nar, sonra sözsüz ki, ağ tut, qara tut ağacları. Şam ağaclarını mən əkəndə ümumiyyətlə dekorasiya üçün, gözəllik üçün əkmişdim, amma sonra doğrudan da onların iyi təravəti, ətri, gətirdikləri bağ sahəsinə gözəllik, o necələrlər, xarici görünüş çox xoşuma gəldi və onların sayını bir az da artırdım. Çox gözəl. Necə bə qulluq edə bilirsiniz? Əlbəttə, sözün açığı stres atmaq üçün, istirahat eləmək üçün ən gözəl məşğuliyyətlərimdən biridir. Bu, bağ sahəmdədir. Amma evimizdə mənə ad günümdə yaxın dostlarımızdan biri mənə rəngli, balaca sarı bir kaktus bağışlamışdı. Yəni, sarı güllərə rağmen də, yəni mənim mahnıma rağmen olaraq. Məndə çox maraq yaranmışdı bu kaktusa. Mən onun digər rənglərini də aldım. Sanki bir stafor kimi evdə alıb bunları bəsləməyə başladım. Və çox kiçik zaman ərzində onlar ərsəyə gəldilər, böyüməyə başladılar. Yəni ki, bir ayın, iki ayın içərisində göz görünəcək dərəcədə inkişaf eləməyə başladı. Çox kapriz bir bitki deyil. Deyil. Mən ən də özümün bitkilərdən sayılır. Hə, razıyam. Mən qulluq az tələb edir. Bəli. Bax, indi mən bilmirəm bizim qarşımızdakı bu bitki, buna deyəsən çörək ağacı da deyirlər. Bu bitkinin elmi adı Eskinantus gedir. Aha. Mona Lisa kimi də tanınır bu bitki. Bugünkü verilişimiz bu bitki haqqında olacaq. Aydın. Çünki çox gözəl bitkilərdən biri sayılır. Çiçəkləri qeyri-adi olur və çiçəklərini hər zaman alov bitkisi kimi adlandırılır. Çünki çiçəklərinin rəngi alova oxşuyur, bənziyir. İndi biz bu bitkinin qulluğu haqqında danışacaq ki, necə etmək lazım ki, daim üstünə çiçək olsun. Bunun yarpaqları çox lətlidir. Bəli. Mən hiss edirəm ki, bu çox su içən, yəni ki, suyu sevən bir bitkidir. Susuzluğa dözümü yoxdur. Hə, belə anladım elə. Bəli. Bu bitkini əldə etdikdə mütləq şəkildə yarpaqlarına baxmalıyıq ki, mağazadan əldə etdikdə, misal, yarpaqlarına baxanda artıq bilə bilərik ki, bitkimizin vəziyyəti nə durumdadır. Misal, görürsünüz, yeni yarpaqlar verir. Artıq deməkdir ki, bitkimizin inkişafı düzgün gedir və qidalanıb. Yetərincə bitkimiz qidalanıb. Bu bitkinin mənfi cəhətlərindən biri odur ki, bitki nəsə bəyənməsə, diskomfort hissində yarpağını tökür. Amma bəzi bitkilər var ki, yarpağını tökmür, yarpağın rəngini dəyişir. Bu bitkidə isə elə deyil. Yarpağını başlayır tökməyə, o da görünüşünü biraz itirir. Ona görə biz bu bitki haqqında məlumat verəcəyik. Nə etmək lazımdır ki, hər zaman gözəl görünüşdə olsun və dibçəyini dəyişəcəyik. Bir də, əziz tamaşaçılar, sona qədər izləyin, sonda isə bitkimizi necə artıra bilərik, onu göstərəcəyik. Məncə, çox maraqlı olacaq. İstəyirsiniz, əzəkləri yenə bitkimizin dibçəkdən çıxardaq. Eskinantus bitkilərini adətən əldə etdikdə asılqan qablarda, mağazalarda rast gələcəksiniz. Çünki bu bitki asılqan bitkilərdən sayılır. Hündürlüyü 20-30 sm-a qədər qalxır. Budaqlarının uzanması isə maksimum 1 metrəyə qədər gedir. Amma indi izah edəcəyik ki, çox uzanmağını da yaxşı deyil. İl sonunda mütləq bitkimizi budamalıyıq. Əvvəlcə bitkimizi köhnə dibçəyindən çıxardaq, yeni dibçəyini əkmək üçün. Ehtiyatla çıxartdıq da. Sonra onu qeyd edim ki, bu bitkiləri dibçəklərdə
adətən bir-bir əkilmir. İstehsal zamanı, yetişdirilən zamanı. Və ona görə əgər tam dipçəyini doldurmayıbsa, çıxardan da ola bilər ki, bir neçə yeri parçalansın. Bu bitkimizin alt qabı buradan. Bəli. İstəyirsiniz çıxartmaq? Olar. Yəni ki, mən bunu necə çıxardım? Biraz qıraqlarından sıxın ki... Yolunu göstərim. Bəli, çox sıxın, biraz sıxın, bəli. Qıraqlar, kənarlardan sıxıram, belə. Bəli. Aha. Və sonra... İstəyirsiniz indi çıxartmayaq, bu dipçəyimizi hazırlayaq. Hazırlayaq, sonra olar. Aspidistra bitkisi otaq bitkilərin içində ən dözümlü bitkilərdən sayılır. Çünki bu bitki işıqsızlıqda özünü komfortda hiss edir. Əsas odur bitkimizin suyunu çox verməyir, çünki suya çox tələbatı yoxdur. Və digər bitkilərdən 3 dəfə gec dipçəyini dəyişdirməyə ehtiyac duyur. Ayda 1 dəfə gübrə yetərlidir, qış aylarında gübrəyə ehtiyac yoxdur. Əvvəla yeni dipçəyimizin alt hissəsinə drenaj sistemi əlavə etməliyik. Drenaj sistemi əlavə olunmalıdır. Çünki bitkilərimizi suladıqda altında su yığılmasın deyə, kök çürməsin deyə hər zaman altında drenaj sistemi əlavə etməliyik. Bu vulkan daşlarıdır. Vulkan daşlarıdır. Kifayət edərmi bu qədər? Yəni ki, mənə elə gəlir ki, qabın dibini görəcək dərəcədə bura əlavə etsək, mənə elə gəlir kifayətdir. Kifayətdir. İstəyirsiniz üstünə torf əlavə edək. Yəni, bunun üstünə torf əlavə edirik. Torf əlavə edirik. Bu torfla da mən birinci dəfədə qarşılaşıram. Çox keyfiyyətli bir torfdur. Sanki pambığa bənziyir. Yüngül maddədir. Mən İlkin bəydən bayaq soruşdum ki, bu nədir belə? O dedi ki, bu batallıq torfudur. Və yəqin tərkibi minerallarla doludur. Minerallarla doludur və çox yüngül maddə olduğundan tez quruyur. Bitkinin kökü hər zaman yaş qalmır. İstədiyi qədər suyu qəbul edir və sonra torf quruyur. Hansı yerə qədər doldururam mən bunu? Yarı qədər kifayət edərmi? Bəli, bir az da dolduraq, sonra bitkimizi dipçəkdən çıxardandan sonra artıq biləcəyik ki, az oldu və ya çox oldu. Çünki dipçəyin altından baxmaq olmur, tam doldurub bitki yoxsa yox. Ona görə çıxardan da ola bilər, bir az torfu dağılsın. Düşünürəm ki, kifayətdir. Baxaq, yəni. Bir ölçü götürək, ondan sonra yenə ya əlavə edərik? Bəli, əlbəttə ki, sonra əlavə edərik. Əla. İstəyirsiniz də bitkimizin dipçəkdən götürün. Yəni, qolun qanadını qırmamaq şərti ilə. Necə? Bax, bir az əyirik sağ tərəfə. Aha. Və mən yavaş-yavaş çıxardıram. Siz də çalışın, möhkəm tutun. Aha, belə. İndi izləyicilərimizə göstərək. Necə dipçəyini doldurub, istəyirsiniz dipçəyə yerləşdirək, bastıraq, sonra mən göstərəcəm. Biraz hündür olmadı mı? Ya yaxşıdır mənə elə gəlir? Biraz hündürlüyü var əslində, amma yaxşıdır. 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 Çünki suladıqdan sonra altdakı torf da çökəcək. Çökəcək. Bəli. Dipçəyə kökünü nəyə görə toxunmaq lazım deyil? Bu bitki əvvəllə qeyd etdiyim kimi yarpaqlarını tökməyə meyilli olan bitkidəndir. Köklərini zədələdikdə yarpaqlarını tökür və fikir verin, bitki inkişaf dövründədir. Bu dövrdə heç vaxt kökünü zədələmək olmaz. Biz maksimum dərəcədə ehtiyatlı şəkildə dəyişdik. Yəni, bitkimiz hiss etməyəcək ki, dipçəyini dəyişib və yavaş-yavaş qıraqlarını doldurmalıyıq. Kənarlardan doldurmalıyıq. Yəni ki, eyni torfla, hə? Eyni, bəli. Kənarlarını doldururuq və əlimizlə də sıxırıq ki, sonra suladıqda çox çöküntü verməsin. Sizdə bu torflar ayrıca satışda var. Əlbəttə ki, bütün bitki mağazalarında torflar əldə etmək olar. Mən çox torf, necə deyərlər, sortları və nümunələri görmüşəm, amma belə keyfiyyətçisini görməmişəm. Sözün açığı, yəni mənim fikrimcə bu çox keyfiyyətli torfdur. Bu içində ağ danələr nədir? Ağlar perilitkidir. O da ona görə ora əlavə olunub ki, o da çox yüngül maddədir. Əsas birinci funksionallığı odur ki, bitkinin kökü rahat nəfəs alsın, sıxılmasın torf, palçıq kimi olmasın. Perilit əslində çox yaxşı maddədir. Hətta hər zaman onu qeyd edirik ki, əgər torf almışsınız və tərkibində perilit yoxdursa, ayrıca perilit alıb torfa qarışdıra bilərsiniz. Çox normal bir hadisədir. Yəni, çox torflarda perilit olmur. Gəlin, fıradaq bunu artıb bu tərəfdən edək. Belə.
Sonra bunun üzərinə biz torfu əlavə edəndən sonra ayrıca gübrə əlavə olunacaq. Əlbəttə, gübrə mütləq verilməlidir. Bitkimizi mart ayından sentyabr ayına dək ayda 2 dəfə bitki gübrəsi verilməlidir. Gübrəni seçdikdə isə adi universal gübrələr olur, hansı ki yaşıl yarpaqlar və çiçək açanlar üçün. Biz gübrəni və sulamanı nə qədər vaxtında etsək, bitkimiz o qədər sağlam olacaq. İndi istəyirəm, əvvələ qayıdım. Biz bitkimizi əldə etdik mağazadan. Əsas vacib məsələlərdən biri odur ki, evdə düzgün yerləşdirək. Çünki bitkimizin yeri düzgün olmasa, inkişafdan dayanacaq və görünüşünü tez pozacaq. İlkin, o düzdür ki, evdə dəm çaynikində çayı içəndən sonra onun o qalan çayın artıq dəmlənmiş və istifadə olunmuş danacıqlarını dilçənin dibinə əlavə etmək olar. Yoxsa bu səhv fikirdir. Əslində, mən onu heç çox məsləhət görmürəm. Biz bütün bitkilər eyni deyil, insanlar kimidir. Bütün bitkilərə o etmək olmaz. Misal, kaktus növləri, sukunet növlərinə yaramır. Bəli. İki, tamam. Onu çox etdikdə artıq torpağın üstündə həşəratlara rast gələcək, uçan həşəratlara. Və heç kim istəməz ki, evində o hadisəyə rastlaşsın. Razıyam. Və onun fəsadları çoxdur. Bu, indiki dövrdə elə yaşayırıq ki, hər bir mağazada istədiyimiz qiymətə gübrə əldə edə bilərik. Elədir. Ona görə də o üsullardan biraz mən deyərdim ki, azaltsaq daha yaxşı olar. Yəni, bunu necə deyilir, ekonomiya xətrinə yox. Sadəcə olaraq, mən düşünürdüm ki, bitkilərə xeyri var deyənə. Yəni, o mənada. Yəni, çayın tərkibində elə fermentlər var ki, ola bilsin ki, gülə müsbət təsir edə bilər. Amma əmin deyildim buna. İndi siz deyəndən sonra ki, yox, bu belə deyil, elədir. Onu da anladım ki... Faydası da var, zərəri də var və bilmədən bütün bitkilərə etmək o heç məsələyət görməzdir. Aydındır. İstərdim, onu qeyd edim ki, bitkimizi əldə etdikdən sonra artıq evə gələndə əsas məsələ bitkimizi harada düzgün yerləşdirməliyik. Çünki ən vacib məsələlərdən biri, hər zaman deyirik, ikidir. Bir, bitkinin harada yerləşməsi, iki, sulanması. Bu ikisini düzgün etdikdə bitkilər sağlam olacaqdır. Bitkimizi evimizin ən işıqlı yerində yerləşdiririk, amma birbaşa günəş şüasına dəyməmək şərti ilə. Və bu bitki tropik meşə bitkisi olduğunu rütubəti çox sevir. Yay aylarında mütləqdir ki, həftə 1-2 dəfə uzaqdan üstünə su püskürtmək lazımdır ki, yarpaqların uclarında yanma izləri əmələ gəlməsin. Suyunu biz necə verməliyik və hardan bilməliyik ki, suya ehtiyacı var, yoxsa yox. Yay aylarında, isti aylarda artıq torpağın üst hissəsi və 1-2 santim dərin toxunub görsək ki, quruyub torf, mütləq şəkildə sulamalıyıq. Torf bütün qurumalı deyil, tam qurumalı deyil, misal kaktuslardakı kimi. Bəli, bəli. Bu bitkinin ən sevmədiyi odur. Əgər 1-2 dəfə elə yadımızdan çıxsa sulanma, bir günə ola bilər ki, bütün yarpaqlarını tökəcək. Ondan sonra onu yenidən əvvəlki vəziyyətinə qaytarmaq ən azı bir il vaxtımız alacaq. Aydındır, aydındır. Qış aylarında isə 2 dəfə suyunu azaldırıq. Yay aylarında əgər ayda 5 dəfə su veririksə, qış aylarında 2 dəfə, 3 dəfə azaldırıq. Çünki bitki inkişaf dövründən dayanır və gübrəni də saxlayırıq. Qış aylarında ancaq su veririk bitkimizə. Qış aylarında bitki soyuğu hiss etməsə, artıq mart-aprel ayında çiçəyi zəif açacaqdır. Aydın. Ona görə də mütləq şəkildə qış aylarında bu bitki 16-18 dərəcə arasında qalmalıdır. Ondan aşağı olmalı deyil. Aydındır. İlkin bəy, bir söz soruşum sizdən. Bəs bax, bu dipçəkdə olan artıq bax, yetkinlik formasına gəlib çıxmış, bax, hansısa bir qolu ayırıb digər dipçəkdə əkmək ehtimalı varmı? Yəni, məhv olub getməyəcəkmi həmin qolu, əgər biz onu ayırsaq? Ana kökündən gəlir. Çox yaxşı sual verdiniz. Bu həmin bitkilərdəndir ki, hansı ki bir müddətdən sonra, misal 4 ildən sonra bitki görünüşünü başlayır itirməyə. Bir mənfi cəhəti də odur. Çünki əsas yeri başlayır yarpaqlarını tökməyə, çünki yaşı artıb. Ona görə birinci onun qarşısını almaq üçün gəncləşdirmək lazımdır. Əsas məsələ, hər ilin sonu artıq qış aylarında mütləq şəkildə bitkinin uclarını budamaq lazımdır ki, yeni budaqlar versin, bitki öz-özünü yeniləsin. Anladım. Əgər 4-5 il keçibsə və yarpaqlarını tökibsə, onda artıq bitkimizi cavanlaşdırmalıyıq.
Onun da yolu odur ki, bütün budaqlarını kəsirik, 5-6-7 santim hündürlükdə saxlayırıq. Sonra dipçəyindən çıxardırıq, kök sistemini də təmizləyirik və yeni dipçəyə əkirik. Onunla da bitkimizi cavanlaşdırırıq. Və biz məkanı dəyişəndən sonra, dipçəyimizi dəyişəndən sonra düşünürəm ki, artıq bunu sulamaq vaxtı gəlib. Üstünə su püskürdürük və verilişimizin əvvəlində söz verdiyimiz kimi çox tez bir şəkildə də bitkimizi necə artıra bilərik, onu da izləyicilərimizə göstərək. Çünki bu bitkini artırmaq rahatdır və çiçək açdığına görə çox insanlar bu bitkini sevəcək. Mən torfu götürürüm. Bekim bəy, bax bu püskürdücü var ki, bax bu. Mənim çox xoşuma gəldi. Yəni, bunlar ayrıca satışda var da. Və bununla dipçəkləri sulamaq lazımdır, yoxsa sadəcə olaraq yarpaqları yumaq lazımdır? Yarpaqları. Heç ancaq yarpaqları yumaq da deməzdim. Uzaqdan su püskürtmək. Nəmləndirmək. Bəli, bəli. Çünki yarpaqları yuduqda və evin havasını dəyişmədikdə bitki xəstəliklərə rast gələcəkdir. Göbələk xəstəlikləri əmələ gələcək. Ona görə yumağı heç zaman məsləhət görmürük. Əlimizdə bundan var deyə mən buna doldururam. Çünki bitki mağazası, bizdə hər şey olmalıdır. Amma əlbəttə ki, hər kəsin evində bundan yoxdur. Bunun əvəzinə adi balaca dipçəklər əldə edə bilərlər. Adi plastik qablar, balaca. Əsas odur, böyük olmasın. Bəli, bunu nümunə olaraq doldurduq. O, yediyiniz yoghurtlar var ya, əziz tamaşaçılar. Yediyiniz yoghurtların qablarını istifadə edə bilərsiniz. Əlbəttə ki, əsas odur, altını deşmək lazımdır ki, suladıqda suyu alt hissədən çıxsın, kökünü çürütməsin. Və biz ana gövdədən bəzi yerlərdən kəsirik və bunu da göstərmək istərdim. Bu, kökləndiricidir. Bununla etsəz, itkinin sayı azalacaqdır. Adi halda, misal 10 ədəd çilink əkdikdə 5-i tutub, 5-i tutmayacaqdır. Amma kökləndirici ilə etdikdə tutma şansı çox olacaq və daha sağlam olur. Bunu artırmaq üçün biz üst hissədən belə kəsirik. Əsas odur, yarpaqlar olsun. Fərqi varmı gənc qoldan olsun, yoxsa ki, köhnə o artıq yaşlı qoldan? Bir az yaşlı qol olsun ki, həm bitkimizin gənc qola ehtiyacı var, bitkimizə zərər verməyir. Aydındır. Və bir az yaşlı edirik ki, bitki yeni gənclər versin. Həm bitkimizə xeyir edək, həm də bitkimiz yenisini əldə edək. Aydındır. Biz artıq bunu kəsdikdən sonra, amma əsas odur, sağlam olmalıdır gövdə. Biz gördüyümüz kimi yarpaqlar tam sağlamdır. Alt yarpaqlarını təmizləyirik ki, rahatlıqla torpağa bastıraq və üstündə 4-5-6 yarpaq qalmaq şərtiylə. Çox da yarpaq olduqda o qüvvəni yarpaqlar özünə çəkəcək və rahat kök atmayacaq. Və sonra kökləndiriciyə belə batırırıq. Sonra torfa əkirik. Torfa bastırdıqdan sonra mütləq şəkildə sulamaq lazımdır. Sulamaq lazımdır ehtiyatla bu şəkildə və 3-4 həftə nəm saxlamalıyıq. Yaş da yox, tam yaş yox, çünki gündə 3-4 dəfə su vermək o da düzgün. Anladım. Bəli, nəm saxlamalıyıq. Sonra yarpaqlarına da su püskürdürük ki, daima rütubət olsun orada ki, rahat kök ata bilsin. İsti yerdə olmalıdır və işıqlı yerdə olmalıdır. İsti və işıqlı. Bəli, isti və işıqlı yerdə olmalıdır. Gündə 2 dəfə belə etdiyimiz şəkildə 3 həftə artıq biz gövdəni tərpədəndə hiss edəcəyik ki, gövdə artıq torfla bir yerdə qalxır. Yəni artıq kök bıraxıb. Bəli, kök bıraxdıqdan sonra, əgər istəyirsinizsə belə bir bitki olsun, tez bir şəkildə, onda 6-7 ədəd belə adlandıraq şitili bir dipçəyə əkirik və haradasa bir 6-7 ay ərzində gözəl bir bitki əldə edirik. Fatsiya bitkisi otaq şəraitində 2 metrəyə qədər boyatır və kollanır. Qulluğu isə çox sadədir. İşıqlı yerdə olmalıdır, torfu ancaq qurduqdan sonra sulamalıyıq. Özəlliklərindən biri də odur ki, yarpaqlarını antiseptik kimi istifadə etmək mümkündür.
İlqar bəy, bir daha təşəkkür edirəm ki, dəyərli vaxtınızı ayırdınız. Xoş oldum mənim üçün də, çox xoş oldum. Və inanıram ki, bəyəndiniz verilişimizi. Çox maraqlıdır, çox maraqlıdır və mən də ümidvaram ki, ümumiyyətlə təbiəti sevən, floranı sevən insanlar, yəni bitkilərlə maraqlanan insanlar, evdə yaşıllığı sevən insanlar da sevə-sevə bu verilişə baxırlar. Çox sağ olun bir daha dəvət etdiyinizə görə. Çox sağ olun İlqar bəy. Hörmətli izləyicilər, bugün biz Eskinantus bitkisi haqqında ətraflı danışdıq və çalışdım ki, İlqar bəyin suallarına ətraflı cavab verə bilim. Əgər başqa suallarınız varsa, şərh bölməsinə yazın, mütləq cavablandıracağım. Unutmayın ki, bitki həyatdır. Sağ olun.